İnşaatçılar metrosunun yaxınlığında Abbas Mirzə Şərifzadə küçəsində yerləşən 5 mərtəbəli binanın 3-cü mərtəbəsində qanuni 3 otaqlı mənzil təqdim edirik sizlərə. Kristal Abşeronun binasının düz yanında yerləşir. Qarşı tərəfdə Abbas Mirzə Şərifzadə küçəsidir, sağ tərəfdə İnşaatçılar metrosu. Qanuni 3 otaqlı mənzildir, skvaznoy mənzildir. Ümumi sahəsi 70 kvadrat metrdir. 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Keçidərəm başdan sizə mənzilimizi təqdim edim. Təcili bir satışdır. Çox yaxşı bir qiymətə təklif olunur. Bura mənzilimizin giriş hissəsi, ümumi olan hol hissə. Keçən otaqlarla başdan tanış olaq. Bura mənzilimizin birinci yataq otağı. Ölçüləri kifayət qədər yaxşıdır, tavanları hündürdür, təmiri yaxşıdır. Pol hissəsi parketdir. Qarşısında geniş eyvan hissəsi var. Başda sizə təqdim etdiyim. Kristal Abşeronun həyəti istiqamətində baxır. Sənədi kupçadır. Keçidəyim qonaq otağına. Qonaq otağında ölçüləri kifayət qədər yaxşıdır. Qonaq otağının qarşısında da geniş eyvan hissəsi var. Buradan keçidirik mənzilimizin ikinci olan yataq otağına. Bu yataq otağında ölçüləri yaxşıdır. Divar içi dolab quraşdırılıb. Tam skvaznoy mənzildir, orta mərtəbədə yerləşir. Qaz, su, işıq daimidir. İstilik sistemi mərkəzidir. Bu ərazidə bu qiymətə ümumiyyətlə mənzil yoxdur. Bura mənzilimizin mətbəx hissəsi. Mətbəx mebeli quraşdırılıb. Bütün texniki avadanlıqlar var. Və sonda mənzilimizin hamam sanuzelini sizlərə təqdim edirəm. Aksesuarlar var. Mənzilimizin sənədi kupçadır. Qiyməti 190 min manatdır. Kimə maraqlı olsa buyurub müraciət edə bilər. Əlaqə nömrəsi səhifədə. İzlədiyiniz üçün təşəkkürlər.